Sadəcə 3 ərzaqla möhtəşəm konfet hazırladıq. Necədir? Daddım. Xoşun gəldi. Qozu tökürəm tavaya. Xırdalamışam. Qozun üzərinə qatlaşmış süd əlavə edirəm. Qatışdırıram. Qatlaşmış süd qatı olana qədər bişiririk. Milyon gəlib yeməyə, həmişə olduğu kimi. Acımışdı balam. Cıyılmışam. Nə hazırlayırsan? Konfet. Uklamdır da bu günə gəlib mənə kömək eləməyə. Baxın, demək olar ki, hazırdır. Sona yaxın 5 qram yağ əlavə edirəm. Tökdüm bir qaba. Baxın necə olur. Soyuduqca saqqız kimi alınır. Soyudu, bişirdiyimi. Qabı da yağladım. Qaba yığanda yapışmasın. Baxın, belə bərk olur. Yəni şəkillənməni necə istəsiniz edə bilərsiniz. Əllərimiz təmizdir. Balaşım gəlib, bibisinin yanına. Gəlib, məktəb qutarıb, kanikuldur. İndi tez-tez videolar çəkərik, hə, bir yerdə. Bəyənsəniz, kommentdə yazın. Reseptin də həmişə olduğu kimi video aşağısında paylaşacağam. Şokoladımızı da əritdik. Sən qoy içinə. Qəşəng hər tərəfinə şokoladlayırıq. Hazır oldu. Abone olup like koymayı unutmayın. Sizin için bir tıktırsa bizim için büyük bir motivasyada. Nuş olsun.